أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم سلام عزيز izleyiciler سلام عزيز dostlar sizden artık derece rica ederim bugünkü konağımızı ustamızı artık hamınız gözəl tanıyırsınız onun için Bu video çarxı çoxlu adamlar görsün deyə, mümkünsə indiyəcən sizə demədiyim bir cümləni istəyirəm sizin xatırladam sizə. Bu video çarxı paylaşıb, mümkünsə bəyənin. Və bugünkü qonağım, bugünkü müsahibim, hamınızın gözəl tanıdığı insan ustadımız, jurnalist, təhlilgər, siyasi icmalçı, hərbi ekspert Həbib. Baba idi. Həbib qardaş, Allahın salamı olsun. Zal bəy, mən də sizə və sizə izləyən tanışlı bazı qardaşlarımıza salam ərz edirəm. Bizi bir tanışlar izləmir, ümumiyyətlə başqa insan. İzləyənləri ərz edirəm, bəy tanışlarım. Yəni, fərq eləməz, hamı bizim qardaşımızdır. Kimliyindən, milliyyətindən, dinindən, irqindən asıl olmayaraq, gözəl insanlar, xoş məravlı insanlar bizim qardaşımızdır. Həbib qardaş, mən istərdim ki, sizinlə bugün bir neçə sualları demək ona cavab tapam, o sualları sizə ünvanlayam və birinci sualım əlbəttə ki, Azərbaycanda keçən seçkilər haqqındadır. Bildiyiniz kimi bu seçkilərdə bizdə olan məlumata görə, 38 deputat köhnə çağırışdan yerində qaldı. 88. 88. Demə, burada mən özüm üçün qeyd eləmişəm, üzr istəyirəm. Və 37 deputat təzə seçilib. 7-8 deputat bu ilki çağırış yox, ondan əvvəlki çağırış. Onun deputatları olublar vaxtı ilə və bu deputatların demək olar ki, əksəri indi hamısı seçmiş deputatların, yəni o deputatlar ki, var indi təqəvvədə çıxıblar, qocalıblar, onların uşaqlarıdır, qızlarıdır, qonularıdır, yeznələridir, oğlanlarıdır. Ümumiyyətlə, bu seçki onu göstərdi ki, Azərbaycanda Parlamentdə artıq seçki yolu ilə yox, təyinat yolu ilə indidən də məlum olmasa, əvvəlcədən artıq bizə məlum idi, təyinat yolu iləndir və istədiyi adamları təyin edib oraya qoyurlar. Siz Avropada yaşayırsınız və bütün bunları seyr edirsiniz və Avropanın da buna hansı demək, bu haqda nə düşünür, onu da görürsünüz. Hər halda biz bir şey görmürük. Avropa ilə boş-boşuna deyir, bunlardan qaz alır, neft alır. Bunlar istədiyini eləyirlər. Amma yenə də İngiliz qalıb, bunun arxasında kim qalıb? Bunlar istədiyini eləyirlər. Sizin fikriniz bu arada? Zahar bəy, bilirsiniz, daha birinci Avropalılar bunu Avropa Şurasından qovdular. Əgər duraq deyə Avropalılar buna nə iş görəcəklər? Bunu birini adam yerinə qoymurlar Azərbaycan dövlətini. Və ikincisi, mən sizi qınayıram. Sizi qınayıram ki, deyirsiniz, deputat. Lütfən, deputatların qədim Sovetlər zamanında deputatların bir hürməti var idi. Deputatlar təhsil almış adamlarıdırlar, seçilərdirlər. Və bunlara deputat deməyim, İlham Əliyevun firmasının nümayəndələri. Ora bir dənə firmadır. Camış firması deyə bilərsiniz, qoyun firması deyə bilərsiniz, hər nə deyə bilərsiniz ora. Bunlar da onun nümayəndələrdir. İlham Əliyevun bir dənə fermadır. Fermada bugün bu işçilər gedir, o işçilər gəlir. Aynən 37% zadır. Bunlar hamısı təyin olunmuşlardırlar. Azərbaycan millətinin araşdırısından neçə faizə oy verir? Verməyib ki, mən həmişə sözümü vurguluyuram. Azərbaycanı 10% işqal edib. Azərbaycanın qazı, nəfti, xaviyarı, petrolu hakimiyyətindir. Azərbaycan millətinə də badımcanı da Azərbaycan millətinin. Nəfti, xaviyarı, qazı, balığı, hər şeyi, tərəvəzi hakimiyyətindir. Azərbaycan millətində yayda pomodoru, qışda da badımcanı.
Azərbaycan millətinindir. Zahir bəy, biz hansı seçkidən danışırıq? Hansı seçki, nə seçkisi? Azərbaycan milləti hakimiyyətin özünü rəsmiyyətə tanımır. Rəsmiyyətə tanımayan hakimiyyət özünə gətirib orada bir fermada 4 nəfər, 5 nəfər oturtdurur. Bunlar hamısı hakimiyyəti qoruyanlardırlar. Bunlar o 10%-lardırlar. Bunlar o 10%-ı, 90%-ı işgal eləyənlərdirlər. Hansı deputatdan danışırsınız? Mən bunların Zahir bəy, sən Azərbaycanın deputatlarında indiyə qədər hansı qanunu gətdilər millətin lehinə olsun ki, ay millət uşaq pulu verəcək. Sən indiyə kimi gördün bir dənə deputat dursun orada Azərbaycan hakimiyyətin əleyhinə danışsın. Deputatlar, parlament qurular hakimiyyəti tənqid edər. Hakimiyyətin yanlışlarını deyər, millətə çarə günahlar. Bunlar hamısı hakimiyyətə günahlayır, millətə qara gün yazır. O üçün buna xarş edəm, siz seçim zat demiyor. Nəsələn, bunu heç mən fikir eləmiş, bunu danışmağa gərək gəlməz. Bunlar Azərbaycan millətini bir kərə də sardılar, bir kərə də doladılar, bir kərə də təhqir elədilər. 30 ildir Azərbaycan millətini bizi təhqir elədilər. Ay kişi, siz elə biz deyənə baxın. Ancaq bu qədər, biz öz təyin olunmuş, seçilmişimizi qoyacaq, siz də durun aşağıda. Burnunuzu qutluyun, ağzınızı yalıyın, daş yalıyın, qurbətə sürgün olun, içəridə həbslərə məruz qalın. Oturun, baxın siz bu işləri bilməsiniz. Ona görə ki, mən bura parlament zadalı demeyin, oranın bir dənə firma deyin, İlham Əliyevun firması, işçi firması. Bundan önce yaşlılar evi deyə bilərsiniz, camış firması, nə deyə bilərsiniz ağzından gəlir. Ancaq o, millət parlamanı deyil. Millətin düşman parlamanı ola bilər, amma millətin parlamanı deyil. Seçilmişlər, kimlər seçilmiş, hamısı geçmiş, tarixi geçmiş, utarmış. Mən bilmirəm, bunlar neçə il yaşayacaq. Bizdən raxların kişisi gedir, arvadın yerinə gətirir. Arvadı gedir, gəlin gəlir, gəlin gedir, oğlu gəlir. A, bu nə seçimidir? Orada hər kim mafiyadır, zəngindir, gələ bilər, dövlətin malını çala bilər. Kasıb küsuba yol yoxdur. Kasıb küsubun uşağına da yol yoxdur. Odur ki, mən əslən, bunların heç seçimlərin Avropada zatdadır. Bir nəfər... Məsələn, Avropada bir biznesmen əgər deputat olmaq istəyirsə, götürək belə Hollandiyada və yaxud başqa Avropa ölkələrində, mənə Rusiyanı demirəm, de, Rusiyada biraz başqa cürədir. İnsanlar yığılışır, seçicilər, ona məktub yazırlar. Ona görüşürlər, xahiş ilə deyirlər, sən biznesdən məşğulsan, sən 100 nəfərə, 200 nəfərə, 300 nəfərə çörək verirsən. Getmə siyasətə, sənin işin deyil. Avara olarsan, bu işindən də olarsan, bizi də şey, ora qoy getsin o adamlar, hansı ki qanunlardan başları çıxır, başa düşsən, yəni qanun qəbul edirlər, dövlətin siyasətindən başları çıxır. Siz biznesmensiniz, biznesdən yaxşı başı çıxırsınız, biznes sahəsində işləyin. Azərbaycanda isə deputatlıq indiligensiyadır. İndiligensiya odur ki, yəni özünü qorumaq üçün. Onlar deputat getmirlər ki, xalqın qarşısında nəsə bir öhdəlik götürsünlər, yerinə yetirsinlər, xalqın sözünü harasa çatdırsınlar. Əgər elə olsaydı Neftçalada gördüyünüz kimi o Fazil Ağamalının qızı heç insanlarla görüşmədi. Onları adam yerinə qoymadı və deputat da seçildi. Demək, təyin edildi. Seçilmədi, təyin edildi. Demək, Azərbaycanda o Məzahir Panahovdu, nə bilim kimdir? Rüstəm xanının arvadı dedi. Olar ki, ya seçki komissiyasının nə bilim, sədridir, nə bilim, nədir, filandır, başməkandır. Bunlar hamısı mərkəzi seçki komissiyazlar, bunlar MCK, bunlar hamısı heç nədir. Burada Heydər Əliyev necə eləyirdi, insanların adını, familiyasını yazırdı, kim kesəcək deputat. İlham da ondan necə əxs eləyib, o cür eləyir. Nasıl salam qutardı, getdi. Yoxsa sən nə bilim seçki seçirsən, nə bilim seçki kampaniyası, bunlar hamısı gözdən pərdə asmaq üçündür. Bu bir biabırçılıqdır, Allahın olsun. Baxın, görün, bu biabırçılığı İranda, sən İranlısan da Azəri deyirlər sizə və siz deyirsiniz ki, biz orada sizdə elə insanlar var ki, deyir, biz Bakı ilə birləşmək istəyirik. Bir olmaq istəyirik, bir yox, millət. Onu deyənlər yoxdur, onu deyənlər 1-2% onu deyir, Azərbaycanın mandat alanlar. 1% olsun da, məsələm deyirəm. Onlar fikirləşirlər ki, bu cür gələcəkdə həyat sürəcəklər və bu cür həyat, bu cür seçim, bu cür tərbiyəsizlik, bu cür əxlaqsızlık, bu cür ədalətsizlik, bu cür dinsizlik, nə deyilsən, bunda arşiv var. Onlar üçün sərf edirmi?
Sən bir Azəri kimi, bir müsəlman kimi nə deyirsən? Bilirsiniz Zahir bəy, insanları əgər durub neçə yerə bölsən, İranda 90-100 milyondur düzün demək olar, 100 milyonda 100 mindən də cahil ola bilər. Bu normal bir şeydir. Sən fikirsən o Muğanda, ya bizim o Ərdəbildə zatda, kətlərdən əmmiş, kətli babanın biri şəhərə getməmiş, ya Azərbaycanın adamları gəlib olara bir qəpik quruş versin, ay kişi burada qarqalar uçurmu, uçmurmu, onu da özünə casus deyib. Onlar deyə bilir, onlar da niyə deyə bilir? Onlar da aparırlar Azərbaycana, biraz üzlərində Azərbaycanın namuslarını onlara tutdururlar, ondan biraz araq verirlər. Bunlar deyirlər, o səhnəni görürlər, elə zənn edirlər ki, Azərbaycan çox 5 gün, 1 həftə müsafir oldular, qonaq oldular, Azərbaycan demək budur. Əsil Azərbaycanda, əsil Rusiyanı, Almanı, dünyanı tanımaq, orada yaşamaq tanıyacaqsan. Bunlar getdiyib ki, bunlar o Azərbaycanlı qondarma, müqamatı filan da, onlar da bitdi getdi. Üzənraqlıqları, zatları görürlər, deyirlər belə orada hər şey gülü gülüstandır. Amma üzü bəzək, içi təzək gülüstandır. Azərbaycan milləti özü sürgünə məruz qalıb, özü qana alır. Dünyaya belə ki, sanki bir fotura verirlər ki, biz çox gözəl, ya hər bir şeyimiz yeri yerindədir. İranın kətlərində yer almağa gedirsən, kətdə yer satmırlar, Azərbaycanın kətlərində adam tapdırırlar. O ki, istəyəm deyəm, İranla süzdürüb oranı dünyanın, baxın, indi İranın prezidenti vardı. Nə Amerikası, nə Rusiyası, nə Çini, nə İngilisi. Dünya bilmirdi, Səidi bir prezident olacaq, Pezeşkən olacaq. Bugün Amerikada bəlli eləyir. Azərbaycanda ümumiyyətlə bəlli eləyir, təyin olunmuş qabaqdandır. Türkiyədən də təqribə. Sən İranda baxın, hamı deyirdi Cəlilidir, rəhbər ama Pezeşkən oldu. Belə seçdiyini, o seçdiyidir ki, millət ürəyindən bilmirdilər. Məsələn, ayrı ölkələrdə seçdi olanda bilirlər kim olacaq. Amma İranın kim, ta seçilənə qədər kimsə bilmədi hansı olacaq. 190 deyirdilər ki, Cəlil olacaq, amma Pezeşkən oldu. Demək ki, seçdi, seçmən millət haqqı ilə seçildi və o adam ki, prezident olacaq, o gəldi oldu. O ki, Azərbaycanı zarar və bunlar gəlməyib ki, millətin haqqını qorusun. Mən hələ bunu da, həqiqətən mən bunu başa düşə bilmirəm. Siz elə zənn edirsiniz ki, bu deputatlar, mən ərz edirəm, o bir dənə allatmaca bir şeydir, bir dənə firmadır, hakimiyyəti qorumaq firmasıdır. Adı olunsun, bizim parlamentimiz var. Parlamentin ixtiyarı yox, parlamentdə heç nə yox. Bir adam ki, ağzını, qələmini, namusunu satacaq, gedib orada əmir qulu kimi, hakimiyyət deyinə, dediyinə oturub duracaq, icabət eləyəcək, Allah onu deputatlığını kəssin. O deputat olmayıb, ona deyirlər, qulağından aslanmış nökər, kölə. Amma bir deputat, Azərbaycan deputatların hansının imzası gedir, hansının səlahiyyəti var. Sən ələn geçirin Azərbaycanda bu seçilən deputatların aşağıdan yuxarıya seçilib daha indirə təyin olunmuşlar. Millətindən, məhəlləsindən sonra görmünü tanıyırlar, görmünü oy verdilər. Ay ki, bu videolar çıxır deyə şeyə, millət bunu dünyada görür də, o əski zamanda öl. Bir qarını çatırlar, öz fam gəlindir, kimdir, üzdən rağım birdir. 8 yerdə bu, oy verir. Və bunu görə-görə də parlamentin seçimini iptal etmirlər. Bir yerdə ki, bir dənə yanlış olundu, o parlamentin seçimi iptal olunur. Azərbaycanda mediyacılar, qazetəcilər 500 min dənə saxta göstərdilər ki, bir qarı hər yerdə gedir, köynəyin dəyişi gedir, oy verir, gən o deputat. Yenə getdi, otdu, qəbul olundu. Və bu saxtəkarlıqlar hara getdi? Buna məhkəm açıldı, açılmadı. İptal olundu, olunmadı. Axı, bəs də millətin nə qədər təhqir eləmək olar bir milləti? Mən həqiqətən Azərbaycan millətinin səbrinə, özünə, bizdə bir şey var, cəhənnəm olsun geçsin. Mən həqiqətən deyirəm, mən özümdə yoruldum. Bir milləti bu qədər təhqir eləmək çox pisdir, çox ayıbdır. Dünyanın qarşısının qabağında öz milləti özü belə təhqir eləməyin. Seçilib gedib oraya, adam gəlir oturur da, nazir qoymuşuq. Kim nazir? Müəllimlər, 4-5 dənə üzərinəq müəllim gətirib, müəllimələr gətirib, düzmüşlər oraya. O arxadan arvaq gedir, köynəyini dəyişir, bu yandan gəlir bir də verir. Bunlar kameraya hamısı qayda olunur. Gələcəkdə mən bilmirəm, bu deputat deyib o ferma nümayəndələri, bunların özləri, gəlinləri, malları, mülkləri bu millətin əlində əziləcək. Bu düz saxta parlamentlər çox gördük. Keşkə parlamentlar olmasa, abırılıdırlar. Bildiyək, parlamentimiz yoxdur. Elə bizdə bir dənə qondurma hakimiyyətimiz var. O da Heydərdən oğula qalmış. Böyükdən kiçiyə qalab. Hələ o böyük də getmiş İngilisdə dərs oxuyur. Dərs oxumur, orada onu da bəsləyirlər. İkinci Heydər Əliyov gəlir hələ. Birinci başımızın bəlası gəldi. İndi oğlu gəldi, indi hələ üçüncü Heydər də gəlir. Baxaq ki, ondan olacaq. Mən istəyəm, deyəm ki, bu nə seçimdir, nə güldür. Ay ki, dünyada üzlərin güldürürlər. O Ermənistan bəyənmədikləri, Ermənistanda seçim var.
Gürcistan'da seçim var, kişi. Azerbaycan'da var, İran'da var. Bunun komşuları bunlardır. Azerbaycan'da müəllimələr gətirilir, oturlar, nazir qoymuş. Bu videolar çıxıb bir adam baxanda əriyir, utanır. Hakimiyyətdən gördünüz mü, prezident dursun desin, bu nə olaydı? Onlara bir məhkəmə açsın, gəlin bura görün, bu nə olaydı? Bir dənəsini siz məhkəmə görməz. Birinci, bu parlamanda ki, bir parlamanda ki, seçimlərdə ki, belə oy vermədə, səs vermədə saxtakarlıq olsa, o parlaman, o seçim iptal olacaq. Yəni orada saxtakarlıq var, yenidən parlamana keçməlidir. 50 dəfə də geçsələr, əlbəttə ki, 50 dəfə də geçsələr, aynı oyundur. Mən sizə deyəm ki, fəqət Azərbaycan millətini təhqir eləməlidir. 5-10% özləri gediblər, 37% oy verib. Deyəm güya 37% Azərbaycan deyən oy veriblər. Bu Azərbaycana böyük bir təhlükədir, 37%. Nə demək? Yəni sənin 37% gəlib, onun da 15% dövlətin öz adamlardır. 15% 30% gəlsəydi, 30% olacaq. Hələ 30% o. Bu bir dənə hakimiyyətin o uçuruma getməyini göstərir. Bu millətin bir dənə hakimiyyətə inanmamazlığını göstərir. Millətin inamı yox, ondan da hələ adını qoyublar deputatdır. Bu indiyə qədər deputatlar hansı millətin Azərbaycana nə gün ağladı ki, bundan sonra ağlasın. Odur, xahiş edirəm səndən, sözümün axırı olsun. Deputat zat deyib, lütfən deputatları əzdirməyin. Oranın ilə adını qoyun, ora bir dənə İlham Əliyevin firma nümayəndəsi. Deputat desəz, deputatlara hürmətsiz olar. Əskidən qədim deputatlar vardı, səsləri ucaldadılar. Bura bir dənə camış firması deyil. Başa düşdüm, yox, biz o adına görə deyirik. Zəngəzur koridoru, Zəngəzur dəhlizi, bu arasında söhbətlər yenə gündəmə gəlib. Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaxarova bir söz deyib, deyib ki, dırnaq arası tak nazivaymı da rus dilində deyəndə onu çevirəndir. Demək olar ki, dırnaq arası demək olur ona mənası. Dırnaq arası Zəngəzur dəhlizi, koridoru bu arasında söhbət olunacaq, belə deyib. Yəni, və kommunikasiyaların açılmasını təhkid edib, olmalıdır. Bunu hamı da istəyir də. Amma bunu nəyə görəsə, həm Rusiya tərəfində, həm İran tərəfində musul edirlər, yəni bunu gündəmə gətiriblər ki, və istəyirlər ki, Rusiya ilə İran arasında nəsə bir xoşa gəlməzlik olsun. İstərdim ki, sizin, mən bu barədə danışmışam öz səhifəmdə, öz blogumda, ümumiyyətlə başqa yerlərdə. İstərdim ki, siz bu barədəki o 40 kilometr ki, İranla Ermənistan arasında olan quru sərhəd ki, var, İran oradan Qaradənizə çıxır. O koridor, o dəhliz haqqında sizin fikriniz və o dəhlizin gələcəyi İranla Rusiya arasında hansı söhbətlərə gətirib çıxarda bilər və bu söhbətlərdə İranla Rusiyanın sözü birdirmi və İran üçün qırmızı xətt sayılan bu dəhliz daha hansı söhbətlərə səbəb ola bilər? Ümumiyyətlə, bu barədə fikrinizi söyləyin, buyurun. Zahir bəy, bilirsiniz də, əsən niyə israr edirlər bilər, gərək oradan koridor Ermənistan torpağından olsun, nədən? Mən səndən bir ekspert kimin soruram. Niyə bu qədər bunlar israr edirlər ki, Zəngəzurdan olsun? Ona görə ki, ingilislər təkid edirlər İlhama. Biz Qarabağı almaqda, oranı təmizləməkdə susmuşuq. Demək olar ki, sizə kömək eləmişik silahla, hər şeylə. Və siz, bilirsiniz də, Türkiyənin orada köməyi elə bilə deyildi. O həm öz silahını satdı, həm İzraili silahını satdı, həm də ki, Türkiyə ora çoxlu baş kəsənlər gətirmişdi. Bildiniz də, Suriyadan. Və məhsullar elə baş da kəsdilər orada, gördünüz. Və indi onların məqsədi nə idi? Yəni, bu Qarabağı təmizləməkdə ermənilərdən məqsəd bir dənə idi. Yəni, onlar erməniyə qarşı deyildilər ki. Onların öz maraqları, dövlət maraqları var. Onların marağı odur ki, o Zəngəzur dəhlizi ki, deyirlər, İranın yolu, onu alsınlar və ora sahib çıxsınlar. Bunun üçün də İlham onlara söz verir. İndi gələn il müharibə olmalıdır hökmən. İlham qalıb özü su ilə od arasında. Nə tər müharibə eləyəcək? Burada Rusiya ilə İran söhbəti var. Ona görə
Məsələ ancaq bundadır ki, Qərb onu məcbur eləyir. Mən başqa burada izah görmürəm. Yəni, o ilhama lazımdır ki, o Zəngəzur. Kommunikasiya açılsın, o da istil açılsın. Amma bu adam söz verib. Bu elə bilsən ki, elə belədir. Bu Qarabağda 120 min erməni təmizləmək, torpaqları 30 il o torpaqların çoxusu işğal altında idi, onları təmizləmək. Bu elə belə şey deyil. İlhama elə kart balanş verdilər, ona bir dənə imiz verdilər. Bu müzəffər prezidentin, nə bilim, qəzənfər prezidentin, nə bilim, nədir? Buyurun, indi bu sənə eləmişik müzəffər. Müzəffər, buyur, öz müzəffərliyi göstər. İndi geçsin, bağlarımız orada qırılsın Süynikdə. Burada artıq Süynikdə Erməni-Azərbaycan müharibəsi olmayacaq. Burada artıq dünyanın bütün gücləri yığılışacaq. Orada Fransanın marağı var, İngiltərənin marağı var, Amerikanın marağı var, Çinin marağı var, İran birbaşa maraqlıdır, Rusiya birbaşa maraqlıdır. Bu elə belə deyil. Burada çox bu xəttə, bu nöqtədə çoxlu maraqlar toqquşur. Buyurun. Bilirsiniz, çox qəşəf vurguladınız, sağ olun. Bilirsiniz, hədəf budur. Pəs hədəf bəllidir. İngilisin, Fransanın, Amerikanın oradakı istədikləri və bunlardan istəyirləri, o düşün, nə olsun? İranla Rusiyanın ortasına, cənub-şumala və gələcəkdə orta xəttə mane olmaq deməkdir. Birinci, oranın əmniyyətini versinlər Azərbaycana, ya versinlər Ermənistana. 50 min, 150 min dənə şiddi qafa kəsənləri İdlibdə saxlayıblar və onlar da hüsyan eləyir, biri bir savaşa göndərin, maaşı deyə bilmirlər. Ya Azərbaycan, ya Ermənistan. Əsən Rusiya. 150 min dənə qafa kəsən cahatçıların qarşısında həmlə eləyib oranı yıxsalar, Orta Asiya savaşı götürsələr, Azərbaycan davam gətirə bilərmi, Ermənistanda? Heç biri davam gətirəməz. Bəli. Cuya, deyərim, koridorun əmniyyətini verdi ermənilərə. 50 min dənə, 10 min dənə oradan Suriyalılar, qatillər. Azərbaycanda elə o məscidlərdə o qamətin dəstəsi var, o vahabilər. Onlar hamısı onların adamlarıdır, qalxacaq. Onlar, hələ o qamətçilər, onlar toğla qarın qullardır. Onlarda bu cəsarət savaşı yox. Suriyədə qafa kəsənlər, o qamət kiminlər qarın qullardır. Onlar nə dini var, nə imanı. Onlar qarına ibadət elərlər, onlar Allaha ibadət eləməzlər. Səkkəl qoyarlar, qarınlarına ibadət elərlər. Onlar qarın qullardır. Amma, baxın, Ukrayna savaşında... Mən demirəm, bunu dünya deyir. Ukraynın savaşında dünyanın ən çox qaçaq silahını alan Azərbaycandır. Ukraynadan nə mən Amerikadan, Qərbdən silahlar gəlir ki, Qarabazarda satılır, 90%-ını Azərbaycan almış. Özləri silahlanır, erməniyə deyir ki, sən niyə silah alırsan? Sanki özlərindən, bunlar məsələn, Ermənistana da hakim olacaqmış, ya Ermənistan dövlətinə deyir ki, mən silahlanıram, amma sən silahlanma. Ha. Bir də onu ruslar desinlər, ruslar Zaxarova bir söz dedi. Oraq birinci İran koridoru açılmamanın ən önəmsiz cavabı budur. İran onu bağlamaqla qətliamın, soykırımın Orta Asiyada, Çində, Uyğurda, Rusiyada, Çeçenistanda, Dağıstanda, Azərbaycanda, Qafqazda İran onun qarşısını alır. Əgər o koridor açılsa, o savaşın qiyaməti 35 sənə savaş qonuşacaq Orta Asiyada və Rusiyanın torpaqlarında. Çünki hədəf 2027-yə Çinin savaşı qaçılmazdır. Bəli, bunlar deyirlər, hazırlaşdıq, büdcəsinlə, Japonla, Güney Kore verir. İkinci cəbhəni Çindən hardan açaq? Uyğurlardan. Onun yolu hardan silah sursat daşıyaq? Rusiya torpaqlarında olmayacaq. Zəngəzur torpağından, Xəzərdən. Xəzərdən nə olur? Bir daşla beş quş vururuq. Xəzərinə əmin eləyəcək. Rusiyanın tamamən mühasirəsi çox sıxılacaq. Çini Uyğurlardan qalxızacaq, İranın yuxarısını təhlükəyə salacaq, Rusiyanın Qafqazdan Çinin Orta Asiyanın hökumətlərini dəyişdirəcəyik, Cənub-Şumala mane olacaq, bir quşla, bir koridorla, o koridor İranın əlində olsa geçə bilməyəcəklər, sonra başlayacaq. Amma Ermənistanla ölü bir dövlət ordusu yox, ora tamamən ümumiyyətlə Suriyanın kimin, Suriya kimin dövlət gömrükünün otobanının qarşısını ala bilmədi qatillərin qabağında, üçün havadan qaradan da dəstək verdilər. Aynı plan gəlib Qafqazda olacaq. İran oranı aşmağı ilə əmələn, ümumiyyətlə, yəni göz açıq deyən bunu ölümün, qətlamın, soykırımın qarşısını alır. Və biz də Zahir bəy, çörəyi ağzımıza yerik, qulağımıza yemirik. Naxçıvan kimdir ki, 50-60 min dənə yaşlı pensiyalın üstündən bir Biləsvardan yol var, bir də İranın bu tərəf Arazdan yol var.
Nə var ey bu Naxçıvanda ki, Naxçıvan hətmən Qarabağa qurulaşsın. Naxçıvanlara görə deyil, əlbəttə. Bilirəm, bilirəm. O Azərbaycanın mediasında üzərində axıb ekspertlər. Biz 100 milyon İranlı duracaq özünün hududunu, 15 qonşusunun birini yox eləyəcək, 4 dənə, 5 dənə, 50 dənə Naxçıvan niyə görə? Ya Azərbaycanın qumarbası hakimiyyətinə görə? Ümumiyyət doğru olmayacaq. Bax, Ruslar, Zaharova bir söz deyir. O, tabii ki, Azərbaycanın müvəqqəti bir sözlərlə başların belə durub. Ələndə Azərbaycanı koridordan çıxıb yol olsun. O biri sahibəmdə də səndən ərz elədim ki, biz oraya şişək yolda verməyədik. Ümumiyyətlə, bunlar əgər yol verməyədik, əgər, amma bir arzımız var. O bizim ürək arzımızdır. Həqiqətən ürək arzımızdır. Yəni, əgər orada bir dənə savaş bağlasa, 2 milyon Avropadan İranlılar ora Farsından, Şahpərəstindən, Bahaisindən nə istəsən töküləcək. Ona görə ki, işqal əgər orada qanunu olsa, necə bura istəyirsin ki, işqal eləsini alsın? İşqala rəsmiyyət verməkdir da. Ondan sonra biz də işqala rəsmiyyət vermək bizim əlimizə çox dolu-bollu bəhanələr verir. Biz də işimizi görəcəyik orada əski tarixi. Lənkəran Cənub bizimdir. Naxçıvan rahat zaten bizimdir. Qarabağ, get Göyməçidə kimi. Əgər işqala bunlar orada rəsmiyyət verirlər, aptallıq eləyərlər, durub orada sınıqə həmlə eləyərlər, özlərinə torpaq qazanalar, ondan sonra işqal ki, rəsmiyyətə tapıldı, ondan sonra bizim əlimizdə dolu-bollu faxlar olacaq. Biz iki tərəflə. Ürək arzımızdır ki, bunlar bir həmlə eləsinlər olsun ikən. Ürək arzımızdır, birinci. Amma ikincisi də deyir ki, əgər biz torpağa sahib olandan da sonra, amma Qafqazı qan gölünə götürəcək. Bunların hədəfi Uyğurları qalxızmaqdır. Çinlilər bunu bilmir. Çinlilər deyir ki, mən Türkiyə ilə ticarət eləməm. İstanbullular bugün hamısı töküləcək Uyğurun başına. Bilmirsiniz, deyir, İngilislər deyir. Hakimiyyətlər deyir, Orta Asiyada payız yarpağı kimindir, hər dəqiqə tökülə bilər deyir. Ruslar bunu bilmir. Bir də ki, Ruslar da, Zaharova bir söz deyir, amma bunu Ruslar bilsinlər, biz həyatımızı, gələcəyimizi. Bir də bu 4 dənə Azərbaycanın, nə bilim, Naxçıvanın, nə bilim, İngilisin projəsinə biz burada ümid bağlaya bilməyəcək. Ora Rusiya ikinci cəbhə açılmaqdır, Orta Asiyanın qan gölünə çörməkdir, Çinin iki cəbhədən Çinə savaş salmaqdır, Rusiyanın mühasirəsini qısmaqdır, İranla Rusiyasının əlaqəsini kəsməkdir. Buna 50 min dənə dəlil var, fakt var. Elədir, deyil. Zaharova da bir söz dedi ki, hə, biz o kamikatsiyalar, onlar da olmayacaqlar. Nə kamikatsiyası? Amma əgər, hətta Ermənistan sünükdən yox, qapandan da yol versə, biz ona müdaxilə edəcək. Bunu da üstə bu qədər. Zaharova əski yolları deyir, qədim əski yollar ki, var deyil, Ermənistandan, Yerevandan gəlirdi Naxçıvana, oradan da Bakıya, oradan da Astaraya. O əski yolları deyil. Amma məncə, bu söhbətlər o qədər bitməyəcək, bunu o qədər hələ körükləyəcəklər ki, ta ki Pezeşiyanla Putin əsli müqaviləsi ki var İranla demək Rusiya arasında onu imzalamadılar. Məhz məncə rəisi ağa şəhid olmasaydı artıq onu imzalamışdılar. Rəisi ağanın şəhid olması bu işi biraz yubatdı. İndi də artıq Pezeşkiyan mənə bilirəm ki, bu yaxınlarda indi bu iş haçan baş tutacaq iki dövlət arasında imzalayacaq. Bu imza atılandan sonra bu Zəngəzur dərizi zat söhbəti qutaracaq. Demək, Sisi gəldi Türkiyəyə. Həmən Sisi ki, Erdoğan deyirdi, qatil Sisi, nə bilim, daha az qalmışdı, onun üçün heç nə saxlamasın. Sonra indi gəldi, Sisini belə qarşıladı. Bilmiyorum, mən başa düşürəm, siyasətdə bəzən görürsən ki, müəyyən məsələlərdə nəsə deyirsən, sonra etiraf edirsən. Ha, bu Erdoğan tüm bunları kafir, qatil adlandırır. Bəşər Əsədi, sonra Sisini, ümumiyyətlə sonra düşür bunların dalınca, öpür, zad edir, qarşılayır. Əsəd hələ gəlməyib, qəbul deyiləməyib, amma Sisi gəldi. Nə deyirsiniz? Zahar bəy, buyurdu sizlə, o bilirsiniz, o Türkiyədə darbə olanda və Məhəmməd Mursini ki, tutdu bu ixvançılar, Erdoğan özünün ixvançı bilərdi. Və Fələstinlilərin üstündə də çox elə seçimə gəlmək, rəhmətli Ərbəkanın partisindən Fələstin konusu ilə Erdoğan gəldi, Qudus məsələsi ilə gəldi hakimiyyətə, Qudus İslam adı ilə gəldi. Və 22 ilin sonunda
Baxdıq, gördük ki, bunun bir İslamiyyəti də, Qudusu da, hər şey əyan bəyan gözümüzün qabağında aşkar oldu. Darbə gecəsi də ki, Erdoğan dedi, qatil sesi mənə bazar günü final ildirim mi, qatil sesi mi? Dünyanın ən ağır həqarətlərin sesi elədi. 10 ildə, 12 ildə üstündən geçmədən özün sındırdı, durdu, getdi Mısır'a, Mısır'da durdu orada filan. Tabii ki, o konuşmalardan, oturmaqdan, yoxunlaşmaqdan nə sisi bunu söhür, nə də bəlkə də bu da o utandığı dedikləri bəllidir. Yəni, hələ ortada soğukluq var. Amma bunların indi dünya İslam aləmində ikisinə də deyirlər ki, satqın. Bu, böyük bir məsələdir. Ərəb aləmində. Hətta Türkiyənin özünə dünən mən baxırdım. Ən çox tənqid edən dünya mediasında Erdoğan elə Türkiyənin öz millətidir. Deyirdilər, sən Quduza xiyanət etdin. Sən ixvancılar, 40 min dənə ixvancılar indi bugün həbsdədilər. Mursi məhkəmədə can verə-verə suda vermədilər. Sən onlara xiyanət etdin, sən Qudusa xiyanət etdin. Sən ixvancıların ki, çoxu gəldi Suriyədə öldürdülər, sən gətirdin. Və liderləri qalıqlar orada, sən onları Mursiyə satdın, sən xiyanət elədin. Və bunlar hamısı deyilir. Amma necə ki Məhəmməd Mursini satdın, necə ki Səddam Qəzzafini, necə ki, Əfqanistanın Əşrəf Qənisini satdı, necə ki, indi deyir, Sayın Əsəd, Azərbaycana bu, böyük bir dənə məsəkdir. Sabah gün deyir, İlham qardaşım, sabah deyir, xain qardaş. Görsətdi ki, Türkiyənin siyasəti köhləşməyib. Türkiyənin siyasəti, Türkiyədə siyasətin pulun olsun, liderinə kimin, gömrükünə kimin, parlamentinə kimin ala bilərsən. Bir belə dövlət, Türkiyə belədir. Gün də sisiyə xahiş edir ki, hələ Filistinlərin qanı o qazda, Qəzzədə qanları qurumamış. Güya İsrail o Qəzzənin ortasında İngiliz fermaları ilə qaz çıxadacaq, o Mısırın kənarından gəlib Qıbrıstan geçsin, türlər də Filistinlilərin tökülən qanının, qazının ondan bəslənsinlər, ondan desinlər camidə, desinlər əlhəmdülillah müsəlmanım. Çağırdılar, ortada bir anlaşma yox. Mısırın müsəlman aləmindən yardım gedən, ay kişi, utanc hal deyibir. Müsəlmanlar Kuveyt oradan buradan yemək göndərir Fələstinlərə. Konservlər Mısırın ordusunun içindən tapılıb. Ordu götürüb yiyib. Ordu da acımış Mısırda. Mısır bilirsiniz, ac bir ölkə. Dünyanın nəyə deyəm, bugün deyəm, Afrikadan pis Mısırdır. Qatar, İran, Dubai, dünya nə mənə göndərib ki, Mısırın ordusundan baş çıxadır yeməklər ki, onlar deyir ki, biz Filistinlərdən də pisik, biz yeyirik. Ordu oğranmış. Erdoğan da ona yaltaqlıq edir ki, İki dənə lider, biri duvar bə duvar Mısırla, Qudusla, Qəzzə ilə qonşu, biri də dənizdən qonşu. Biri İsraili qoruyur, biri İsraillə petrol daşıyır. Erdoğan İsrailin petrolunu daşıyır, o da İsraili Qəzzəlləri mühasirə alıb ki, deyir, çox vurun, burada öldürün. Ama İsrail ilə Türkiyənin ehtim hərbi kesilməsi, təlim kesilməsi. Bəli, NATO gəlib dənizdə, Qıbrısda ehtim keçirdir. İsrail'i qorumaq üçün türklərin də gəmiləri yaltaq kimi düşmüş onların yanına. Avropalılar özləri deyir ki, bu Avropalılar yaltaqlığı bəyənməzlər. Mən bunlarda bir hal var. Kişi deyir, kişiliyin qorumalıdır. Yaltaqlıq heyvanların işidir. Sahibinə yaltaqlanar, o onun dilini bilər. Yaltaqlanmaq ümumiyyətlə deyir, kişilik insanlığın işidir, deyir. Türkiyənin də orada onun yaltaqlanmağı. Ney nədir bəs? Baxın, Zal bəy, o ölkələr, Türkiyə, Mısır, məsələ deyə, onları bilirik. Azərbaycan petrolun verir, Türkiyə daşıyır. Bunların cinayəti Filistin konusunda İsraildən azdırır. Gəldi Türkiyə, heç nə anlaşma yox, nəymiş? Mən 4 dənə sənə ləhmacun satacağım, noxud verəcəyəm, noxuduma gömrük qoyma, patatesimə nə bilim, vergi alma. Bu anlaşma, Mısırın bir şeyi yox ki və Türkiyənin də bir şeyi yox. Amma çalışırlar ki, İsrail müsəlmanları öldürüb. Gələcəkdə əgər ki, İsrail yaşamayacaq ona kimin, gələcəkdə əgər Qudusun qarşısından qaza aparsa, Mısırla Qıbrıstan aparsın, bu iki dəndə ölkə onlardan mandat alsın, onlardan bəslənsin və dünyanın da, millətlərin də lənətinə, nifrinini bunlar boynlarına alırlar, amma utanmaz alırlar. Deyir ki, millətlər də görməsə Allah görür, Allah gözü görür, bir millətlər də görür. Və dünyada da bu iki dənə liderin bir görürsünüz. 6 ay üstündən geçib bir dənə qınamaqları yoxdur. Buna nə İslamiyyəti də, insaniyyəti də ayaq altına aldılar, çeynədilər. Və bunların da son hökumətlərinin sonudur. Həm Erdoğanın, həm Sisinin.
Və ondan sonra gələcək hakimiyyətlər, İlham Əliyev onların içindəki, Qudusun uşaqlarına Haqə məhkəməsinin rəyindən sonra gəlib oyu tanımayandan sonra gəlib o qətlama ortaq olmaq, soykırıma ortaq olmaqdır. Onun da birinci sırasında Türkiyə ilə Azərbaycan gəlir. Yəni Erdoğanın adı və İlham Əliyevun adı. Odur ki, Mısır ilə də gəldi getdi, bir şey bunlar əldə eləməzlər. Mən həmişə deyərdim, Türkiyə yüzü bəzə istəzəkdir, içəri boş, 5-600 milyon borcu var. Ruslara bir gün 62 milyard dolar borçları var, kişi, qaz borçları. Millət də yaxşı Erdoğan yaxasına ki, biz Rusun qazını yaxmışıq, bizdən aldığın paranı ya Ruslara verməyibsən ki, Putin səndən paramızı istəyir. Putin beyin qara qış qabaqdadır, bəlkə bir gün qazı qapatsa, türlərin qışda qazı yoxdur. İlham Əliyev də siz buyurursunuz ki, gəlir Avropaya, gedir, ya yaltaqlanır bu ölkələrə, zalbe. Qafqa çox xırdaca bir yerdir. Oyun oynamağa çox yer yoxdur. Ermənistan bir dənə ustandır, rayondur. Azərbaycan da oydur. Bu iki dənə ölkənin çox böyük belə özlərini şişirdib oynatmaqlarına imkan yoxdur. Amma indi ki, Rusiyada biraz saksiya var, Rusiyada onlar onun yolunu bulacaqlar. Biraz bunlarla idarə edirlər ki, İlham Əliyevun gəlir oraya filan, nəmay koridor açacaq filan açacaq. Ruslar bunu bilmir, o koridorların başının bəlasıdır. Bir Azərbaycan, ikinci Ukraynadır. Ərz edirəm ki, amma gəldi də, Mırsının gəlməyi də bir şey yaramaz, gəldi də, getdi də ki, yəni biz barışdıq. Barışandan sonra nə olacaq zaten? Barışdınız, 9 ay savaşdan yedi barışmışdınız. Bir dənə ayaqqabı fırladanmadınız Filistinə. Allah sizin insaniyyətinizi də kəssin, İslamiyyətinizi də kəssin, kişiliyinizi də, qeyrətinizi də kəssin. Fələstin demişkən, Fələstində indi hazırda vəziyyət nə tərdir? Demək, Türkiyədə biz gördük ki, rəhmətli Haniyənin portretini cırdılar, saldılar yerə. Və yəni o siyasətdən baxanda hörmətsizlikdir də. Bunu niyə edirsiniz? Birinci bu da asmıyor, ikinci asmısınız, bunu niyə bilirsiniz? Bu hörmətsizlikdir, tərbiyəsizlikdir. Amma elədilər də nə kiminsə ola bilsin, bu İslam aləmində istəyir ki, aləmi vursun bir-birinə və Erdoğanı əlbəttə ki, mən o gün baxdım, bir dənə Azərbaycan gözünə ziyalı deyən şəxs Erdoğana cümhur başqanımız deyirdi. Cümhur özü, bu adam Azərbaycan vətəndaşıdır. Cümhur başqanımız necə olur Erdoğan sənin? Və deyir ki, İslam aləminin lideri. Cümhur başqanımız, yabırçılıqdır. Bu belədirmi? Ümumiyyətlə, bu qəzzə məsələsində... Zahir bəy, Azərbaycanın ixraz etdiyi nə var? Bir kəlmə soruşuram. Bəlkə mən bilmirəm də, sən məndən çox oran üçün tanıyırsan. Az neftdir də, satırlar. Üçüncü şey nə var? Hə, qadınları tərbiyyəsiz yola sövk edir. Azərbaycan bu 30 il müstəqilliyində iki şey icad edir. Əxlaqsız qadınlar çoxalıb, bir də müğənnilər televiziyalarda. Müğənnilər deyir də, üzərin raflar. Yaltaqlıq birinci sırada gəlir. Bu heç onlar hamısı ondandır. Mənim başqanım deyir, sabahları başqanı deyir, böyle arvadını da verir başqanına. O ki deyirsən deyir, cumhur başqanımdır. Türkiyə kimin yerdə özləri deyir, 50% ilə seçilib. Yəni Türkiyənin milləti hələ 50% Erdoğana oy verməyib. Azərbaycandan çıxmış bir dənə alçaq satqının biri. Özünü tanımayan küçə aşağı deyir, mənim cumhurbaşqanımdır. O sabah arvadın da sahib ola bilər. Belə bir üzdənirəxlıq Azərbaycanda davam edir. Odur ki, biz həmişə deyədik ki, bir adam ki, özünü pantürk bilir. Bir adam ki, öz kökünü ayrı adamın kökünə bağlayır. Bir adam ki, öz dilini, dinini yaltaqlıq üçün ayrı yerə bağlayır. Ona insan demək olmaz. O vəhşi heyvanların özünün meşələdə bir hudutları var. O hududlarla yay qışı orada idarə edərlər. Ayrı meşəyə geçəndə doğuzu da olsa bir-birinlə vırışar, aslan da olsa boğuşar. Amma sən gəl bax ki, başbakanım deyən adam, o sən dedin Azərbaycanın, o şərəfsiz alçaq demək, 165 min dənə bizim arvadlarımız orada rəsmiyyətlə satırlar və ondan gətirib Azərbaycanda dəyyus alçaqlar deyir. Ondan geçəlim. Məsələ Filistin məsələsi deyirsiniz, Zahir bəy, baxın da, biz İslamın bədbaxtlığı, yəni, bədbaxtlığı deməyəlim də, bir açıq bir şey görüktür. Siz görürsünüz da, neçə vaxtı onaydı savaşdan gedib, İsrailin baxan prezidentindən, saxta prezidentindən, oradan buradan danışanda Amerikadan, İngilizdən, Fransadan kömək istəyirlər. Bunu bilirsiniz. Aman gəlin, bizi öldürdülər, gəlin dünyadan kömək istəyirlər. Siz indiyə kimi bir dəfə gördünüz, bir Yəmənlilər, Hizbullah dursun desin ki, İran gəl bizim köməyimizə. Yox, heç yox.
İndiyə kimin şiələr 1 milyard olan əliqarın qarın qulları sünni aləmində milyard yarım ayaqqabı attılar mı Filistinə? Heç nə. 300 milyon Filistinli sünnilərinə biz ərəbdilər, sünnüdülər. Şiələr köməkli eləyir, şiələri də arxadan sünnilər vırır. Deyirlər ki, Hizbullah niyə oranı vırmadı, buranı vırdı? Ay alçağın bel alçaq, üzlənə xoğraş balaları. Türkiyədə ekspert deyən, Azərbaycanda özünə küçə uşağına əməli. Hizbullahın əlindən bu qədər gəlir, yaxdısın baş ağrısız, buyurun siz vurun, qabağı uzalan yoxdur. Sən qeyrətə bax ki, Yəmən tanımadıqları ya, Yəməni qıskanırlar hər kişi. Yəmən burada Filistinləri qutarır, Türkiyəsi də qıskanır, o biri ölkələr də qıskanır. Amma sən bax ki, Allah bu Yəmənlərə bu qüdrət verib, dünyanın ekonomisini vırıblar bir-birini. Mən burada gedirəm, deyirlər ki, Yəməndən Qızıldənizin şu anda əmniyyəti yoxdur, indi əmniyyəti yoxdur, marketlər bahalaşır. Mən uca-uca da marketə deyirəm ki, iftihar edirəm Yəmən bahalaşdırıb. Mən bu bahalını alacaqam, elə qoy Yəmən bahalaşsın. Bəli. Yəməni ki, dövlət hələ qura bilmir və dövlətinin yarısı biraz da bilirsiniz də, o neçə ərəblərin əlində işğaldadır. Amma Sənəa dövləti, bugün Amerikası da ora ordu çəkdi, NATO da getdi, Alman da getdi, axırda çıxdılar, dedilər ki, biz bunlarla baş eləyəmədik. Gəmiləri də görürsünüz da, istədi, bu kimin gəmisidir, Yunandır, Amerikadır, İngilizdir, İsraildir, İndiyə kimin 180 gəmi vırıb. Gəmilərin vırıb çoxun batırır, çoxun da at kimi noxtalayır ölkəsinə. Onların uşaqları bəziləri biz deyirdi ki, əgər deyirdi İranın aşağıdan yuxarıdan, hələ deyir bura Qızıldənizdir, bizim qaradan yolumuz yox. Keşkə deyir biz İsraillə qonşuluyduq. İsrail, Mısırın yerinə deyir biz əgər İsraillə qonşuluyduq, Seyhunus Yahud adında dünyada bir nəfər qoymazdıq lazım. Olarsan deyirsən, gözləmir, Allah qorusun İranın başında bir dənə savaş olsun. 2 milyon əli silahı tökülər İran, 1 milyon Afqanını tökülər, Azərbaycanlılar qırıb da adamlar. Azərbaycan milləti bilmir, orada koridor 30 ildir İran Bedava Naxçıvandan yol verib ki, hələ indi qudurub ki, bunlar savaş görmürdülər. Sözümün xülasəsini deyim, İsraillər, Amerikalılar bu belə yetişdilər, bu belə gətirdilər, bəli, 40-50 min dənə uşaq öldürdü. Bunların içində kültürləri öldürməkdir, qanışməkdir ki, Azərbaycan bunları dəstəkləyir. Evləri yıxdı, ev yıxılar da düzələr də. İkinci, birinci qiyamət günlərində evlər zatlar hamısı Allahındır. Filistinlər deyir ki, yer göv Allahındır, torpaq hudud çəkir bəşərlər. Amma su, yer, göv, dəniz, meşə, qara hamısı Allahındır, canlar da Allahındır. İndiyə kimi İsraillər etdiklərinə belə köməkliyirlər, gətir Amerikası, götür Amerikası, nə əsrlərin azıb edə bilərlər, nə qəzdəni işqal edə bildilər, nə cihadçıları həması susdura bildilər. Bəli, terör olayı bunların işləridir, onu əncam verdilər. Amma siz onu da bilin ki, biz Avropadayıq, biz görürük. Ukraynlar, Rusların göz aydın olsun. Ən azı 600 min dənəsi geçdilər Ukrayna, qalanı da dağılıb Avropaya. 1 milyon 200 min Yahudilər İsrail'i tərk etdilər. 1 milyona yaxın deyir ki, biz hazırlaşmışıq çıxmağa, daha geri qayıtmayacaq. Bizi deyir dünyanın hər tərəfindən toğladınız, gətdiniz, bizə burada yer verəsiniz. Demək ki, bizi ölümə gətirmişsiniz. Bir məmləkətdə yaşayırıq ki, qan tökülür, bir məmləkətdəki işğal torpaqda yaşamağı da biz istəmirik. Gələcəkdə bunlar işğal torpaqda, bizim qəbirlərimizə də rəhm eləməyəcəklər. Amma bu savaşın hamısını dediyim, bünlən barışa gedir, filana gedir, Filistin yerində durub, amma Filistinlilər deyirlər. Dünyada azadə yiğitlər deyir ki, dünyanın İsraili dəf etsək biz bu qırıcı təyyarələrə petrol verən alçaq Azərbaycanın sərmayasını ölsün əfv etməyəcək. Adına İslam qoyub Filistinləri öldürən alçaqlar və Erdoğan da hökumətinin sonudur. Deyərlər ki, bizdə də bir söz var, deyərlər, aqibətin xeyir olsun. Aqibətləri xeyir oldu. Millətin gözündən düşdürər. Odur ki, dövlətlərini də buradan saldılar, millətlərini də qururun sındırdılar, özlərini də heysiyyəti ilə oynadılar. İstəyirəm, deyəm ki, əlhamdülillah, bugün Həmas yerindədir, görürsünüz də, Həmas da yerindədir. 11 aydır savaşdan gedir, gene raketlər vırır, Hizbullah vırır, Yəmən vırır, Əraqdan vırırlar, İran dəstək verir və onu da bilin, o Həniyyənin intiqamının Həniyyə səviyyəsində, nazir, perizən səviyyəsində intiqamı qaçılmazdır. O Quran ayəsidir, illa İran kül ola, yana kül ola o intiqam alınacaq. Amma zaman verin, Həniyyə səviyyəsində o intiqam qaçılmazdır, yəni bizim üçün Quran ayəsidir. Əgər onu vurmasalar, İranların qururu, heysiyyəti, şərəfimiz, hər şeyimizi satdılar, o intiqam alınacaq. Onu özləri də qəşəh bilirlər. Amma indidəndən onu deyim, çoxları bilsin. Deyəcəklər ki, Amerika Netanyahu İrana qurban verdi.
Bəlkə də Netanyahu'nun özünü öldürəcəklər. Amma o intiqam olacaq. Bu savaşda da gördük, həq kimin yolundadır? Zahal bəy, Allah o dünyada bir metr yer verib, hamımız Allahın yanına dönəcəyik. Sən deyirsən, belə saray, maray, gətir, götür, aş, o maş, qarın qulları, bunlar bu dünyada qalacaq. Allah deyir ki, siz nə qədər cahil bəşərsiz, heyvandan pissiz mən yaratdığım insanlar. Heyvanlar meşələri bölmədi, mənim insanlarım, yaratdığım torpaqlar, sular, canlar mənimdir, bunlar bir-birini boğazlayırlar. Mənim insanlarım nə qədər cahil qalıblar. Şeydə deyir, Azərbaycanda səqqəlin qov, qarın qulları, alçaq qabildir, qiyamətdir, hansı alçağım. Bu da, bu Filistinlidir, deyirsən, sünnüdür, bu kömək ilə. Köpə şərəfsizlərdən bir tənə qınama da çıxmır. Bunların dini də saxtakarlıqdır. Kitabların da yazanlar, ingilislər bunları əl alıblar. Və o ki, deyirəm ki, inşallah hamısını Allah xeyr eləsin. Mehverin və qavimət yeri ilə davam edir. Bugün İranın, Hizbullahın, Yəmənin. Zal bəy, çox yox. Bunu da Zaxarova da bilir, o birlər də bilir. İndi nəri Rus, İran qacar zamanıdır? Nə İran şah zamanıdır? İndi inqilab zamanıdır. İran ki, bir kəlmə ağzından çıxdı, koridor olmayacaq, dünyaya aləm orada bassa olmayacaq. Amma biz də onu dəstəkləyirik ki, keşeyin həməli yox eləndə, israr elədə, denən hə açılsın. Mən arzımdır. Mənim ümid edirəm ki, inşallah orada bir fırtına çıxsın. Mənim ürək arzımdır, onu mən sənə deyim. Əgər orada savaşsa, 2 milyon orada rahat bedavasız əskər var. Əski torpaqlarımıza, çünki qanun işqala geçirdik, işqalı qanunlaşdırırlar. Biz də ondan sonra masada Türkmən çayın Gülistan müqaviləsini qoyacaq masaya və dedə bu torpaqlarımızdır. Azərbaycan milləti də zavallı budur var, seçib qoyur deputat. Onlar da işqaldan azad olunsun. Azərbaycan bu hakimiyyəti, buna dəstək verən, bu təfəkkür, bu fikirlər nəinki millətinə köməkli eləyir. Qarabağın azad oldu, millətini xoşbəxtə çıxartdı. Orada bilir də həmən bu qarın qulları, əmirlərinə, əmir qulları, deputat deyən zənraqlarına orada firma yaratdı. Azərbaycanın 30 ildə bəlkə gözləyəcək ki, Azərbaycan Qarabağ abad olur. Sanki güya Bakı, Lənkəran abad oldu, Naxçıvan abad oldu, millət xoşuna çıxdı da, bilmem Qarabağ azad olacaqmış, orada caddə yapacaqmış, kət düzəldəcəkmiş, nə olacaqmış? O ki, deyəm, Azərbaycanın zaten durumu budur, durumlar çox besela. Pis yerə gedir və bunlar da elə zənn edirlər ki, türlərin üstündə qumar oynadılar. Qorum qonşularını satdılar, amma o kim bizim yadımıza çıxmayacaq. Onu bu sözü yedirdəcəyik. Ha, dedi, 50 milyonun prezidentiyəm. Mən də dedim, 50 milyon iti ola bilməsən. O söz bizim tarix arşivimizdə, beynimizdə həkk oldu. Anadan gələndə müsəlmanlıq qafamıza girib müsəlmansan, onun lafı da bizim beynimizə girdi. O lafı onun atasına, babasına 70-100 yüzdən rəxlarına yedirdəcəyik ki, sən həddi hududu bil, sən get qumarı oynacından, kazino sistemini gətirib bizim beynimizə edinməsən. Və Ruslar da onu bilirlər ki, o İrandır, bugünləri İran dünyaya silah satır, bugün İran istədiyini yapır. Dünyanın, Filistin savaşmır, ki, İran savaşır, Hizbullah savaşır, NATO-un, Amerikan, İngilizin qabağında savaşır. Filistinin silahı yox, Filistinlər 10 aydı kimin silahı ilə savaşır. Bir Filistin ki, mühasirədədir. Azərbaycan koridoru düşünmür ki, oradan atılsa bir gecə 120 kilometr onun petrol çıxdığı quyusu ilə Ərdəbilin, bir raket düşsəm onun petroluna Azərbaycanın gəliri məhbinabı doldu. İnsanda bir düşünmək olar. Sən qonşuğunla düşmanlıq yarattın, kin yarattın. Ay nə bilim, mənə ana dil istəyirəm. Bizlərə ana dil istəyirmiş, bizlərə çox istəyirmiş. Alçağın bir alçaq, verdər talışlara ana dili. Cənublu deyirsən talışlara. 1 milyon 200 min talışa deyirsən ki, 40 min utanmaz, utanmaz da yazıb 40 min talış qalıb. Verdər sən orada Dubai gediblər Azərbaycanlılar dünyada. Zahal bəy, bura gəlirlər, Ukraynadan tökülür. Nə qədər Ukraynada Azərbaycanlı varmış. Gəlirlər bura, andos, adam deyir ki, 25 ildir deyir, mən Azərbaycana arvad uşağım oradadır, gedə bilməmişəm. Bunların ki, qurbətdə çalışıb para parmaq deyir, bunların ki, soykırımdır. Hələ millət də deyir ki, biz deputat olduq, seçildik, belə olduq. Millət Azərbaycan təhqir olunmuş bir millətdir, özünü çox bir qiymətə, uduz qiymətə satan millətdir, türklərin gözündə yaltaq millətdir, Avropalıların gözündə bir qeyrət millətdir. Bir millət ki, durub öz talihi ilə oynamasa, o millətə deyərlər, alçaq və qeyrət. O millət ki, durub, ay kişi, Allahın hökumətində peyqəmbərlərin hökuməti dəyişildi. Maviyə Ömərin Əlinin hökumətləri dəyişildi. Bir dənə qumarbazın hakimiyyətini qoyublar, o da təyin olunmuş adamları soxdu cənabların başına. Gənə 5 il ağlayın, zarayın. Aa, bura bax, birinci xanım deyirlər, Zal bəy, mən səndən həqiqətən hələ bir söz yadıma düşdü.
Putin'in hanımının doğum günü adını bilirsen sen? Yok. Hamene'nin kim bilirsen? Biden'in arvadının doğum gününü bilirsen? Bilmiyorum. Ay kişi, ben kalmışam ki dünyada ne Orta Asya'da, ne Kazakistan, Tacikistan, Özbekistan, Türkiye, İran, Müslüman, gayrimüslüman, kafir. Arvadların doğum gününü biz bilmirik. Bizim Azerbaycan'ın Qancığının doğum gününü gəldi təbrik edirlər. Təbrik edirəm, Qancığın doğum günüymüş bilir. Ay kişi, utanın, tərbiyəsiz alçaqlar. Dünyada prezident arvad, Mitze prezidentimizin doğum günü mübarək olsun. Almanda Merkel, mən onun doğum gününü millət bilmir. Burada Alman şutlunun arvadının adını bilən yoxdur burada. Mən jurnalistdən bilmirəm. Mən Putin'in arvadının nə olduğunu, müsəlmandır, kristiyandır, katolikdir, mən bilmirəm. Doğum gününü ümumiyyətlə bilmirik. Putin'in neçə öz doğum gününü çox ölkələr bilmir, Biden'inki bilmir. Gəl sən baxınan ki, Azərbaycan bədbax milləti bu doğum gününü bunlara salıb, bir arpa rağı versinlər, içsinlər, nalıvay bir macun, sərxoş olsunlar, baş alçaq, alçaqlar. Sırpaq arvadı qoyurlar eşyə, Mitsi prezidentimizin birinci xanım doğum günüymüş. Qancığın doğum günü sən ki, Azərbaycanda gündə acından ölən nə var? Qancığın doğum günüymüş. Günləri işə getməyəcək, Qancığın doğum günüdür. Açı utanın tərbiyəsizlər, alçaqlar. Arvadı yarım sırpaq çadırlı qoyurlar. Arvadın da bilərin o Azərbaycan deyib bizi də ləkəliyirlər. Allah bunların adına batırsın. Mən onu 10% hakimiyyətinə deyirəm, o millətinə demirəm. Millət orada işğaldadır. Mənim aləmimdə Fələstinlilər canlarını qurtaracaq. İkinci İslam savaşı cihad gəri Azərbaycanda olur. 90% Azərbaycan təmiz milləti əsarətdədir. Mənim nə mənə tənqid elədiyim 10% hakimiyyətin o mandat almış fermələ qoymuş, yaşlılar önə qoymuş, alçaq deputatlarıdır, hakimiyyətidir, polisidir, polis başçıdır. Mənim tənqidim onlarla. Olsa mənim Azərbaycan milləti zaten də işğaldadır. Onlarla bizim olsa, mənim onlarla niyə gələk hududum olsun, qapaqçıq olsun, gəlsin, getsin, cənəblü, lənkəranlı, talış, mən də oraya gedim, onlar da gəlsin. Bir sudan içmişik, bir yeyik, bir şey, bir danışmışıq, gətirib bizim ortamıza bir dənə hakimiyyət İngilisin mandat almış alçağı, mənim hükumətimi qorusun. İngilis səni qoruya bilməyəcək. Rusiyanın Sovetlərin ordusu Rusiyanı qoruya bilmədi. Baxın Zahir bəy, İngilislər hər yerə getdilər. Bunu deyim sözümün axırı olsun. İzləyicilərindən də üzr istəyirəm. Hindistanda 170 dənə din var. 170 dənə İngilislər orada hökumət qura bilərdi, qurmadılar. Hamısını elədilər Hindu, Hindistan. Ərəblər bir dənə dinləri vardı, bir dinləri vardı. 32 yerə böldülər. Özü də haritaların, məmləkətlərin cızıqla cızdılar. Bura Birləşmiş Ərəb Əmirləri, bura Qatar, bura Suudi, bura Kuveyt, bura Bəhri. Belə də İngilisin hər yerə getdi. İngilislər sömürgədilər, qan sürürlər. Mən demirəm, Azərbaycanın bir eksperti, bir ağırlısı yoxdur. Ay kişi, bizim Qarabağ açılmadan, bizim Qarabağın kətləri bərbad olmadan, niyə Füzul aeroportu açıldı? Füzul aeroportu açıldı ki, oradan olan mədənlər özü, qızıllar özü, İlham Əliyevun özünün ailəsinin ki, gətsinlər Füzuluya, Füzuldan Urupiya, heç Bakıya bu mal girməsin. Oradan gəlsin Türkiyəyə, türlər oradan aeroportdan malını çalsın Azərbaycanın Qarabağını talasınlar, İngilislər çalasınlar. Füzulun aeroportu buna görə açıldı. Yoxsa Azərbaycanda gələn yerə də görsün Kəlbəcər aeroport qururuq. Eşək yolu yox deyə Kəlbəcərdə. Oradan birinci aeroport hədəf oldu ki, malları talayıb aparsınlar. Çünki bu özünü Azərbaycana, özünə vətən bilmir. Bir adam özünə bir vətən bilsə, belə millətinə zülm eləməz. Bir dənə tarix, bir dənə talış xaricdə təhsil alıb getmiş, onu çağırar, yanına gəl, mənə de görüm, təhsilindən istifadə edeyim, onu tutub həbs eləməz. Dindarların adına müsəlman qoyub dindarları tutub zindanda saxlamaz. Günləri hər dindarlar yatıblar, 15-20 min dindar yatıb içəridə. Suçsuz yerə yatırdıb sən onların içində. Onların heç birinin uyuşturucu məsələsilə bunların əlaqəsi yoxdur. Uyuşturucu gəlir Türkiyədən, kontinentlə, Sadat Pəkərin adamları gəlir. Bu bir məsələdir. Onun hamı bilir. İstəyirəm deyəm ki, bu ki durur başlayır Azərbaycanlıları filan bilər. Onlar gələcək, içəridə yatanlar da intiqamını alacaq, millət də intiqamını alacaq. Onu bilsinlər. İngilis hər yerə getdi, onun sonu bərbaddır. Necə ki, İngilislər hər yerə getdilər, üzdə biraz da hükuməti dəstəklədilər, sonra hükumətlər yıxıldı. Əgər 3-cü dünya savaşını biz görsək, bunun ölümünü ondan tez görəcək. Allah səndən razı olsun ki, öz fikirlərimi dedin və mən tamaşaçılara buradan xatırladıram ki, bunlar Həbib Babayının öz
şəxsi fikirləri idi və onun mövqeyi idi. Və sizləri Allaha tapşırıram və xatırladım ki, bugünkü müsahibimiz bizim ustadımız, hörmətli təhlilgər və böyük ustad Həbib babayı idi və sizləri Allaha tapşırıram, Həbib qardaş, tamaşaçıları da yenə də xahişim budur ki, bu video çatı bəyənib və paylaşsınlar. Sağ olun, Allah amanında. Ozod vatan, ozod vatan.